Sosial şəbəkələrdə son vaxtlarda sürətlə yayılan, amma çoxlarının görməzdən gəldiyi bu durumu Elvin masallı profili ilə TikTok'da tanınan şəxs işıqlandırdı. Blogger Elvin xəstəlikdən əziyyət çəkən Umud üçün qanuna uğrur UFO Gəncinskiyə müraciət edərək yardım istəyir. Biz də kanalımız adından Umud qardaşımız üçün Allahdan şəfa diləyirik və tez bir zamanda ayağa qalxmasını arzulayırıq. Mən buradan səslənirəm böyük qardaş UFO Gəncinskiyə. Xahiş edirəm səndən, bir bala ölüm ayağındadır. Təcili Türkiyəyə getməlidir. 40 min dollar samolyotuna pul istəyirlər. Əməliyyatın pulu düzəlib. Xahiş edirəm kömək elə. Bu video kimin qarşısına çıxsa hamı paylaşsın bunu. Buradakı bloggerlər çoxsu qeyrətsizlər görmürlər. Bilə-bilə yardım eləmirlər. Çox şərəfsiz, mənnisiz, mənliyin pula satan qeyrətsizdirlər. Namusun pula satan qeyrətsizdirlər. UFO Gəncinski, xahiş edirəm. O balanın samolyot pulusu lazımdır.